Azərbaycanın işğaldan azad olunmuş ərazilərində yeni hava limanlarının inşa olunması ilə ölkənin təyyarə parkı genişləndiriləcək. Bunu prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Boeing Commercial Airplanes şirkətinin prezidenti və icraçı direktoru Stanley Dil ilə görüşdə deyib. Yeni hava limanlarından birinin təməlini qoyduğunu bildirən ölkə başçısı tikintisinə bir neçə ay bundan öncə başlanılan birinci hava limanının isə sentyabrda istismara veriləcəyini vurğulayıb. Prezident İlham Əliyev həmçinin Azərbaycanın yükdaşıma təyyarələri parkının potensialına görə aparıcı ölkələr sırasında olduğunu da deyib. Dövlət başçısı eyni zamanda bu sahədə əməkdaşlıq üçün imkanların olduğunu da qeyd edib. Əminəm ki, bizim uğurlu əməkdaşlığımız davam edəcək. Həmçinin siz bizə yükdaşıma üçün təyyarə parkının inkişafında da kömək etmişisiz, deyə prezident İlham Əliyev bildirib. Stanlidil isə öz növbəsində Azərbaycanın 2020-ci ildə hava yolu ilə yük daşımaları sahəsində ən yaxşı daşıyıcı olduğunu, bu prosesin 20 il öncə başladığını və bu sahədə artıq liderə çevrildiyini vurğulayıb. O həmçinin yük daşıma bacarığına nail olmağın strateji bir məsələ olduğunu da deyib.